Bakıda ödəmə terminallarından oğurluq edən şəxs saxlanılıb. Belə ki, Xəzər rayonu Binə qəsəbəsində yerləşən marketlərdən birində quraşdırılan ödəmə terminalından 7753 manat oğurlanıb. Xəzər rayon polis idarəsinin 3-cü polis şöbəsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat nəticəsində ödəmə terminalından oğurluq etməkdə şübhəli bilinən Binə qəsəbə sakini, əvvəllər məhkum olunmuş 1992-ci il təvəllüdlü İlham Rəhmanov saxlanılıb. Həmin şəxs Suraxanı rayonunda da 2 mağazada quraşdırılan ödəmə terminallarından oğurluq edib. Oğurlanan maddi vəsaitin bir qismi aşkar olunaraq götürülüb. Mərkəz arxa pəncəsindən daxil olub, 1000 rəqəmi yerə yıxılıb. Əlimi götürdüm dəmirlə, onu açmışam, içində olan kassa aparatını götürmüşəm. Qaranlıqda evə yaxın, qaranlıqda onu yerdə sökmüşəm. Sökdüm aparatın kassasını çəkməyə, zirgeçini tolunub, gəlmişim evimizə. Faktlarla bağlı araşdırmalar davam etdirilir.